Salam əziz izləyicilər. Bugünkü mövzumuz sağlam həyat tərzidir. Bugün sizlərə sağlam həyat tərzini 4 əsas başlıq altında izah etməyə çalışacağım. Bunlardan birincisi yuxu. Ən çox soruşulan suallardan biri: saat neçədə yatmaq lazımdır? Neçə saat yatmaq lazımdır? Bu insandan insana dəyişir. Ən yaxşısı insan özü üçün ideal yatış və qalxış saatlarını müəyyən etməlidir. Əgər məndən soruşsanız, mən gecələri 11-in yarısı yatıram və səhərləri isə 5-in yarısı qalxıram. Bir də etdiyiniz vərdişi həyatınız boyunca davam etdirə bilmək üçün əsnek olmanız lazımdır. Yəni demək istədiyim budur ki, bir qonaqlığa və ya bir tədbirə getdiyim üçün hər zamankindən daha gec yatmaq məcburiyyətində qala bilirəm. Amma bunu mütləq telafi etməyə çalışıram. Ertəsi səhər yenə eyni saatda oyanacağım üçün sonrasında gündüz yuxusu ilə və ya bir gecə sonra daha tez yatmaq surəti ilə bu açığı mütləq bağlamağa çalışıram. İşin əsas nöqtəsi əsnəklik, amma ən önəmli şey keyfiyyətli yuxu. Neçə saat yatdığınızı ölçmək çox asandır. Amma nə qədər uzun ya da nə qədər qısa yatdığınızdan daha önəmli, nə qədər keyfiyyətli yatdığınız önəmlidir. Bəzi səhərlər oyandığınızda gecə 9-10 saat yatmış olsanız belə yuxumu ala bilmədim deyirsiniz. Bax, o ala bilmədiyiniz şey keyfiyyətdir. Bəzən 6 saat yatsanız belə yuxudan çox çevik şəkildə oyana bilirsiniz. Başda söylədiyim neçə saat yatmaq lazımdır sualı bu anda ortaya çıxır. Özünüzü yoxlayın və bioloji saatınızı müəyyən edin. Öz keyfiyyətli yuxunuzun nələrə bağlı olduğunu başa düşməyə çalışın. Vücudumuz bundan daha çox parametrlərdən təsirlənə bilir. İndi isə keyfiyyətli yuxu tövsiyələrini saymaq istəyirəm. Hər şeydən əvvəl hər gecə eyni saatda yatmağa çalışın. Buna nə qədər gənc yaşda başlasanız o qədər təsirli olur. Məsələn, mən uşaq ikən yatmadan əvvəl televizorda bir verilişi izləyərdim. Spokojni nochi, tərcüməsi gecəniz xeyrə. Onun xüsusi bir musiqisi var idi. Bizim dövrün uşaqları bunu bilirlər. Bunu izləyəndən sonra istisnasız mütləq yatardıq. Siz də özünüzə belə bir qayda qoymağa çalışın. Erkən yatsanız da tez yuxuya gedə bilmirsiniz, deyilmi? Ona görə də yatmadan əvvəl həmişə eyni şeyləri, eyni sırayla etməyə çalışın. Məsələn, öncə ruhunuzu dinləndirən bir musiqi dinləyin, sonra da kitab oxuyun. Mümkünsə yataq otağınıza texnologiya cihazları qoymayın. Hələ bu televizor və kompüterdirsə. Əgər hər gecə eyni saatda buna oxşar bir qaydanı istifadə edərsəniz, bu qayda başlatdığınızda vücudunuzda yuxu saatı yaxınlaşır, hazırlan mesajı vermiş olursunuz. Sirkadyan ritmində deyilən bioloji saatımızı düzənləyən bir hormon var. Bu hormonu təxminən gecə saat 11-də, səhər saat 5 arasında ifraz olunur. Bu hormon pineosit hüceyrələrindən ifraz olunur. Bu hüceyrələr işığa və elektronik manyetik dalğalara qarşı həssasdır. Bunlar artdıqca daha az melatonin ifraz olunur. Yəni yuxu rejiminiz pozulur. Bax, elə buna görə də yatmadan əvvəl elektronik cihazlardan və ətrafa işıq saçan texnologiyalardan uzaq durulmasını deyirəm. Bioloji ritminiz pozulmasın deyə. Tam tərsinə öz ritminizin fərqinə varın və ona ayaq uydurmağa çalışın. Axşam rejiminiz sizin yuxu ritminizin bir parçası olsun. Bu rejimi istifadə etdikdən sonra ideal temperaturdakı yataq otağınıza keçin, işıqlarınızı söndürün və sərtliyi sizə görə hazırlanmış yatağınıza uzanaraq gözlərinizi bağlayın. Deyəlim ki, bunu etdiniz və yuxuya getdiniz. Yaxşı, bəs ideal oyanma vaxtı nə zaman? Bu suala cavab vermək üçün yuxunun fazaları haqqında qısaca danışacağam. Yuxuya getməyi dənizə dalışa bənzədə bilərik. Dənizdə çox dərinə dalınca və birdən suyun üstünə çıxınca dərinlik sərxoşluğu dediyimiz bir vəziyyət meydana çıxır. Bax, o yuxumuzda da dərinə daldığımızda birdən oyanınca oxşar bir vəziyyət yaşanır. Və siz yuxumu ala bilmədim deyirsiniz. Oysa suyun üstünə oyanıqlıq halına yaxın bir anda oyandığınızda özünüzü quş kimi hiss edirsiniz. Baxın, bu anlarda oyanmağı hədəfləyin. Orta hesabla yatdıqdan sonra hər 90 dəqiqədən bir suyun üstünə, yəni oyanmağa ən yaxın hala təkrar dönmüş olursunuz. Beləliklə yatdıqdan 2 saat yarım və ya 3 saat yarım sonra oyanmaq dünyanın ən çətin işi ikən 2 dənə yuxu fazası açdıqdan sonra, yəni 2-90 dəqiqə, təxminən 3 saat sonra çox rahat bir şəkildə oyana bilərsiniz. Amma 90 dəqiqəlik bu ritm insandan insana dəyişir. Ona görə də öz ritminizi tapmanız lazımdır. Bunu hesablayın, müxtəlif cihazlar, mobil telefon tətbiqləri var. Bunlardan istifadə edə bilərsiniz. Mənim üçün bu vaxt 90 dəqiqə olduğu üçün mən yatdıqdan sonra 4 yuxu fazası keçib 6 saat sonra və ya çox yorğunsam buna bir yuxu fazası daha əlavə edib 7 saat yarım sonra oyanıram. Onsuz da bir insan
üçündə ortalama gündə 7-8 saat yuxu tövsiyə olunur. Yaxşı, bəs siz də mənim kimi 6 saat yatmaq və sonrasında oyanmaq ya da çalışmaq məcburiyyətindəysəniz, o zaman necə olacaq? Günorta vaxtında yuxulayıram, özüm üçün ideal bir vaxt təyin edirəm. Bu 20 dəqiqədir. Sizin üçün bu 10 dəqiqə və ya 30 dəqiqə ola bilər. Bu qədər qısa vaxtda yuxuya gedə bilinirmi? Bəli, əgər özünüzü alışdırırsanız, bu olur. Yuxuya getməsəniz də 20 dəqiqə boyunca gözlərinizi bağlı tutsanız belə, bu çox işə yarayacaq. Orta hesabla bir insan 14 dəqiqədə yuxuya gedir. Beləliklə, yuxuya gedər-getməz oyanmanız yetərli olacaqdır. Səhər tezdən qalxa bilmək, istirahat etmiş bir vücud və açıq bir zehinlə günə başlamaq üçün keyfiyyətli yuxu mütləqdir. Bunun üçün lazım olanları təkrar edəkmi? 1. Yuxudan əvvəl bir rejiminiz olsun. 2. Elektrik cihazlardan uzaq durun. 3. Hər gecə eyni vaxtda yatmağa çalışın. 4. Yatarkən gözəl şeylər fikirləşin. 5. Sizə uyğun sərtlikdəki rahat yatağınıza qaranlıqda və ideal temperaturda tutmağa çalışın. 6. Yuxu fazasına uyğun vaxtlarda oyanmağa çalışın və az yatdıysanız da mütləq bunu gündüz yuxusu ilə tarazlaşdırın. 2. İdman və hərəkət. İdman hərəkət üzərinə dizayn olunmuş. Milyonlarca il insan təhlükələrdən qaçmaq, ovlarını qovmaq, qida tapmaq və ya bir yerdən bir yerə getmək üçün hərəkət halında olmuşdur. Amma günümüzdə vəziyyət dəyişdi. Belə ki, edilən elmi çalışmalar və son 100 il içərisində insan hərəkətinin 60% azaldığını görməkdəyik. Ancaq artıq hər yerə maşın və ya avtobus ilə gedirik. Daha çox çalışmaq, fəqət oturaraq və ya hərəkətsiz çalışırıq. Alışverişi belə bir telefonla evə gətiririk. Ağıllı cihazlar həyatımızı rahatlaşdırır, amma eyni zamanda da hərəkətimizi azaldır. İndi danışaq istehsal parametrlərimiz olan hərəkətin müstəsna faydaları haqqında. İdman qan dövranını sürətləndirir. Damarlardan nitrit oksid hormonunun ifraz olunmasını təmin edir. Tənəffüsü sürətləndirir. Toxumaların qanlanmasını və oksigenlənməsini artırır. Cildə sağlam və canlı bir gözəllik verir. Kalori yandırır və yağları əridir. Metabolizmanı sürətləndirir. 30 yaşından sonra azalmaya başlayan əzələ kütləsini qoruyur. Əsnəklik və hərəkət qabiliyyətini artırır. Tarazlığı və koordinasiyanı artırır. Sümükləri gücləndirir. Əzələlərin insulin hormonuna duyarlılığını artırır. İnsulin müqavimətini pozur. Qan şəkəri və insulin səviyyəsini tarazlaşdırır. Pis xolesterol dediyimiz LDL və triqliserid səviyyəsini düşürür. Yaxşı xolesterol dediyimiz HDL səviyyəsini artırır. Beyində xoşbəxtlik hormonu ifraz olunmasına səbəb olaraq stres səviyyəsini düşürür, yaxşı əhval yaradır. Depressiyaya qarşı qoruyur, zeyinsel fəaliyyətləri canlı tutur, təzyiqin stabil qalmasına köməklik edir, ürək-damar xəstəliklərinə qarşı qoruyur, yaşlanmağı yavaşladır, sağlam ömür sürməyi artırır. Bu qədər faydalı heç bir diyetdən və heç bir dərmandan əldə etmək mümkün deyil. Çəki atmaq üçün səy göstərənlər heç vaxt yaddan çıxartmasınlar. Heç bir arıqlama diyeti müntəzəm idman edilmədən mümkün deyildir. İdman sadəcə xəstəliklərdən qorunmaq üçün deyil, həm də mövcud xəstəlikləri geriləmək baxımından da çox önəmlidir. Aparılan elmi çalışmalar göstərir ki, təzyiq, şəkər xəstəliyi kimi xəstəliklərin müntəzəm idmanla gerilədə bildiyini və dərman ehtiyacının avtomatik olaraq azaldığını göstərməkdədir. Hər kəsin yaşına və fiziki vəziyyətinə uyğun idman hərəkətləri vardır. Yürüyüş etmə ən pratikdir. Üzmək isə idmanların şahıdır. Özünüzə uyğun idman hərəkətləri seçin və gündə mütləq ən az 1 saat idman edin. Gündə 10.000 addım sağlamlığımızın ən önəmli sığortasıdır. Günümüzdəki mobil telefonların hamısında addım sayan tətbiqlər vardır. Bu tətbiqləri istifadə edərək gün içərisindəki idman səviyyənizi müəyyənləşdirin və gərəkdiyi halda artırın. 3. Düzgün qidalanma. Hamımızın ətrafında nə yesək kökəlməyən insanlar var. Bu insanların sirri nə? Genetikləri mi? Yoxsa metabolizmaları mı? İşin doğrusu genetik və metabolizma işin sadəcə 10%-ni təşkil edir. Geri qalan isə düzgün qidalanma. Ona görə də sizə düzgün qidalanma ilə əlaqəli 8 super qidadan danışacağam. Ümumiyyətlə artıq çəkiyə gəldikdə yediklərimizin miqdarı gündəmə gəlir və bunlar məhdudlaşdırılmağa çalışılır. Halbuki yediklərimizin miqdarı qədər keyfiyyət də çox önəmlidir. Bu 8 super qidanın ilk 6-sının ümumi bir xüsusiyyəti var.
hamısının liflərlə çox zəngin olmasıdır. Liflər əriyən və əriməyən liflər olaraq iki qrupa ayrılır. Bunların sağlamlığımıza da, artıq çəkini verməyimizə də inanılmaz təsirləri var. Lifli qidaların kalori dəyərləri çox azdır. Bağırsaqlarda kütlə meydana gətirərək bağırsaq hərəkətlərini sürətləndirir, qəbizliyə qarşı qoruyur. Liflər bağırsaqlarımızdakı faydalı probiotik bakteriyaları bəsləyirlər. Liflərlə bəslənən probiotik bakteriyalar bunun qarşılığında bizə super faydalı qısa zəncirli yağ asidləri hədiyyə edirlər. Bunlar butyrik, propionik və asetik asidlərdir. Bu yağ asidlərinin bir xüsusiyyəti də beyində toxluq hissi yaratmaqdır. Görüldüyü kimi lifli qidalar müxtəlif mexanizmlərdə metabolizmamıza çox müsbət təsir edirlər və təki vermə prosesini başlatmış olurlar. Bu super qidaları tək-tək inceləyək. Birinci sırada tərəvəzlərin şahı brokoli var. Brokoliyə tərəvəzlərin şahı deməyimiz boş yerə deyil. Vitamin, mineral və antioksidanlarla çox zəngindir. Çox yüksək dərəcədə liflər var və bu liflər sayəsində biraz əvvəl bəhs etdiyimiz faydalı reaksiyalar silsiləsini ən təsirli başlayan tərəvəzdən biridir. Eyni zamanda heyrətamiz bir şəkildə yüksək bir protein miqdarına sahib və çox tok tutmaq xüsusiyyətinə malikdir. İkinci sırada isə xiyar, pomidor və göyərtilərdir. Eyni şəkildə vitamin, mineral və antioksidanlarla zəngin olan xiyar, pomidor və göyərtilər bəslənməmizin əsas ünsürü olmalıdır. Həftədə 2-3 dəfə ən az bir öğününüz sadəcə xiyar, pomidor və göyərtilər olsun. Üçüncü sırada paxlallar var, yəni lobya, mərcimək və noxud. Azərbaycan mətbəxinin əvəzedilməz qidalarından biri olan paxlallar yüksək miqdarda protein, karbonhidratlar və liflərlə çox zəngindir. Həftədə ən az 2 gün mütləq bu paxlallardan biri sizin süfrənizdə yer alsın. Bu paxlalların hər zaman yemək olaraq yeməyiniz vacib deyil. Bunları salatlara əlavə edib yeyə bilərsiniz və ya başqa yemək qarnitür olaraq da yeyə bilərsiniz. Dördüncü sırada yulaf gəlir. Azərbaycan mətbəxinə yulaf yeni girməyə başlamışdır. Əsasən Amerika və Avropada 100 illərdir səhər yeməyində çox önəmli yeyəcək olaraq istifadə edilməkdədir. Yulafın ən önəmli xüsusiyyətlərindən biri əriyən və əriməyən liflərlə çox zəngin olmasıdır. Bu xüsusiyyətləri ilə əriyən liflər həm mədədə, həm də bağırsaqda gelə bənzər bir kütlə meydana gətirirlər. Bu gel bağırsaqlardakı yağları bir süngər kimi və bu yolla da qanda xolesterol və yağ miqdarını aşağı salır. Həm də insanı tok tutur. O biri tərəfdən əriməyən liflər də faydalı probiotik bakteriyalar üçün mükəmməl bir qida meydana gətirir. Həftədə heç olmasa 3 gün yulaf yeməyi sizə tövsiyə edirəm. 5-ci sırada kətən toxumu gəlir. Son illərin parıldayan ulduzu kətən toxumu həm bitkisel omega 3 alfa liqosid asidlə çox zəngin, həm də keyfiyyətli proteinlərlə və antioksidanlarla çox zəngin bir super qidadır. Kətən toxumu təbii ki bir qida kimi tək olaraq yeyiləcək bir şey deyildir. Ancaq aparılan bütün araşdırmalar gündə 30 qrama qədər təzə çəkilmiş kətən toxumunu qidalarla qatılmasını, heyrətamiz faydalarını göstərir bizə. Gündə təzə çəkilmiş 30 qram kətən toxumunu qatığa, xiyar, pomidor salatına, göyərti salatına və ya yeməyinizə qata bilərsiniz. 6-cı sırada alma gəlir. Qədim bir Amerikan atasözü var. An apple day keeps the doctor away. Yəni tərcüməsi, gündə bir alma doktoru səndən uzaqlaşdırır. Amma alma bütün meyvələr kimi vitamin, mineral və antioksidanlarla çox zəngindir və çox faydalıdır. Ancaq almayı digərlərindən fərqli göstərən çox önəmli bir xüsusiyyət var. Almanın içində əriyə bilən liflərdən pektin çox yüksək miqdarda var. Bu pektin biraz əvvəl yulafda izah etdiyimiz kimi mədə və bağırsaqlarda gelə bənzər bir kütlə meydana gətirərək mədənin boşalmasını gecikdirir, toxluq hissi verir, yağları əridir və probiotik bakteriyalarımıza önəmli bir qidasını təşkil edir. Gündə bir dənə alma yeməyi adət halına gətirin. 7-ci sırada isə yaşıl çay var. Heç maraqlandınızmı? Yaponlar ümumilikdə nəyə görə arıq və sağlamdırlar? Bunun bir səbəbi də yaşıl çay olmalıdır deyə düşünürəm. Yaşıl çay qara çaya görə fermente edilməməsi səbəbilə antioksidan səviyyəsi çox yüksək olan bir içəcəkdir. Bu antioksidanın ən önəmli xüsusiyyətlərindən biri də metabolizmanı sürətləndirməsi və yağları yandırmaq xüsusiyyətlərinin olmasıdır. Beləliklə gündə içdiyiniz 3-5 çaydan biri mütləq yaşıl çay olsun. 8-ci sırada isə super qidamız olan acı biber gəlir. Biberlərin çox yüksək miqdarlarda vitamin, mineral və antioksidanlarla zəngin olduğu illərlə bilinməkdədir. Eyni zamanda acı biberin əlavə bir təsirinin olduğu da son illərdə daha çox başa düşülməkdədir. Karotenoid qrupundan olan və antioksidan kapsaisin digər
antioksidanlarla fərqli olaraq 3 dənə fərqli xüsusiyyəti vardır. Metabolizmanı sürətləndirir, yağın yandırılmasına səbəb olur, iştahı öldürür. Acı biber istər təzə olaraq, istər toz şəklində uyğun olan bütün qidalarla az da olsa qidaların üstünə vurmaqla yeyə bilirsiniz. Bunun böyük faydasını görəcəksiniz. Dördüncü isə təfəkkür etmək, düşünmək. Həyat çox qısa və yaşınız irəlilədikcə həyat daha da qısalır. Vaxt sürətli keçməyə, həyat daha da qarışıq olmaya və insanlar da daha az düşünməyə başlayır. Əslində burada bir problem var, deyilmi? Bir şey nə qədər qarışıqsa, o qədər çox düşünmək lazımdır və onu həll etmək üçün çoxlu şəkildə fikirləşmək lazımdır. Amma həyat ilerledikçe, qarışdıqca insanlar daha az düşünürlər. Yəni hər keçən gün daha çox şeylə məşğul olarkən necə olursa daha az düşünməyə başlayırıq. Əlimizə nə qədər iş verilirsə, nə qədər pul verilirsə, nə qədər çox işimiz olursa, onların arxasınca daha sürətli qaçmağa və bunları edərkən də az düşünməyə başlayırıq. Özümüzə bir soruşaq. En son nə vaxt düşündük? Nəcib Fazılın dediği kimi. Heç özümüzə soruşduqmu? Mən nəyəm? Bu vəziyyət nəyin nəsi? Ölümün heç zarafatının olmadığı kimi həyatda en önemli mövzu olduğunu heç düşündükmü? Açıkçası öləcəyimizi belə fərqində olduğunu sanmıram. Hər gün bir sevdiyimizi itiririk. Kiçik bir qıvılcım atlayır qəlbimizə. Ölüm vardır değil mi? Deyirik. Sonra yenə unuduruq gedir. Ölümün olduğu bir dünyada keçici həvəslərimiz üstünə qurduğumuz planların nə önemi var ki? Mən nəyəm və haraya gedirəm sualını soruşmamız lazımdır özümüzə. Bu da bugünkü mövzumuz. Növbəti mövzumuz müvəffəqiyyət qazanmış insanların olmazsa olmaz 7 vərdişi haqqında danışacağım. Hələlik sağlıqla qalın. Görüşmək ümidi ilə. Allah amanında.